Danimarkanın baş naziri Mette Frederiksen Kopenhagenin mərkəzində naməlum şəxsin hücumuna məruz qalıb. İnsidentdən sonra nazir xəstəxanaya yerləşdirilib. Hücum edən şəxs saxlanılıb, lakin insidentin motivi barədə heç bir məlumat verilməyib. Bildirilir ki, nazir hadisə nəticəsində boynundan zədə alıb və planlaşdırılan bir neçə tədbiri ləğv edib. Qeyd edim ki, hücum Danimarkada Avropa Parlamentinə seçkilər üzrə səsləməyə 2 gün qalmış baş verib. Bu seçkilərdə əvvəllər Danimarka Sosial Demokratlar Partiyasının lideri Frederiksen iştirak edib. Sosial Demokratlar Danimarkanın koalisiya hökumətində ən böyük partiyadır.